Salam uşaqlar, mən Azəredü Xaricdə Təhsil Mərkəzinin məntiq müəllimi Kübalə. Bugün sizlərlə 10A kitabçasının məntiq suallarının izahına baxacağım. Gəlin vaxt itirmədən misallara keçək. İlk nömrəli testimiz 41 nömrəli testi. Belirsiz işləmlərə aiddir. Biz əgər simvoldan öncə dayananlara 1A, simvoldan sonra dayananlara 1B desək, düsturumuzu aşağıdakı şəkildə yaza bilərik. A bölü 2 artı B bölü 3. Gəlin bunu tətbiq edək. Baxın, simvoldan öncə dayanan, yəni A ilə işarələdiyim bütün rəqəmlər, ədədlər 2-yə bölünür. 14, 28, 42 və 32 eyni qaydada B-nin yerində duran ədədlərində hamısı 3-ə bölünür. İndi gəlin tətbiq edək. Olacaq 14 bölü 2, üstə gəlinsin, 39 bölü 3. 14 bölü 2, 7, 39 bölü 3, 13. Toplamı verər bizə 20-ni. Eyni qaydanı ikinci sətir üçün tətbiq etsək, 28 bölü 2 üstə gəlinsin, 9 bölü 3. Bu edər bizə 14 üstə gəl 3, yəni 17. Üçüncü sətir üçün təkrarlasaq, 42 bölü 2 üstə gəlinsin, 42 bölü 3. Bu edəcə bizə 21 üstə gəl 14, yəni 35. Nəhayət bizdən soruşulana tətbiq etsək, olacaq 32 bölünsün 2, A'nın yerində 32 dayanıb, 32 bölü 2 üstə gəl, B'nin yerində 33 dayanıb, 33 bölü 3. Bu edəcə 16 üstə gəl 11, yəni 27, doğru cavab A bəndi. Növbəti testimiz belirli işləmlərə aiddir. Həll etmək üçün birinci mötərizələrin içərisinə baxırıq. Mötərizənin içərisində kvadrat simvolu verib, qalxırıq kvadrat olan hissəyə və A və B-ni təyin edirik. Simvoldan öncə A gəlib, simvoldan öncə 5 gəlib. A bərabərdir 5. Simvoldan sonra B gəlib, simvoldan sonra 5 gəlib. B bərabərdir 5. Aparıb yerinə qoysaq, 2AB-də olacaq 2 vur, 5 vur, 5. Yəni 50. Artıq birinci mötərizə üçün biz 50-ni aldıq. Ortada kvadrat simvolu var idi, kvadrat simvolunu qeyd etdik. İndi keçirik ikinci mötərizənin içərisinə həll etməyə. İkinci mötərizədə dairə simvolu verib, qalxırıq dairə olan hissəyə. Simvoldan öncə A kubu gəlib, simvoldan öncə 27 gəlib. A kubu bərabərdir 27. Buradan A-nın qiymətini tapırıq, A bərabərdir 3-ə. Dairədə, yəni simvoldan sonra 27 gəlib, simvoldan sonra 9B gəlib. O zaman 9B bərabərdir 27, B-nin qiymətini tapırıq 3. Aparıb yerinə qoysaq, 2A çıxılsın B-də, olacaq 2 vurulsun 3, çıxılsın 3. Bu da edər bizə 3. Deməli, ikinci mötərizənin qiymətini də aldıq biz 3. Artıq biz 50 kvadrat 3-ə hesablamalıyıq. Kvadratdırsa yenə qalxırıq kvadrat olan hissəyə. A və B-ni təyin edirik. Kvadratdan öncə A gəlib, kvadratdan öncə 50 gəlib. A bərabərdir 50. Kvadratdan sonra B gəlib, kvadratdan sonra 3 gəlib. B bərabərdir 3. 2AB-də aparıb onu yerinə qoyuruq, olacaq. 2 vurulsun, 50 vurulsun 3. Və edəcə 300, yəni doğru cavab C bəndi. Növbəti testimiz kaləmə bölməsinə aiddir. Həll etmək üçün uşaqlar buradan başlayırıq. Diqqət edin, 5-dən M-i çıxıb 9 yazıb. Biz bilirik ki, artıq bu 5 deyil. K-dan 1 onluğunu alır, olur 15. 15-dən neçə çıxsam 9 edər? 6. Artıq M-in qiymətini alıram? 6. İndi diqqət edin dərhal sonra. K-nın yerində elə bir ədəd durmalıdır ki, o 1 onluğunu 5-ə verdikdən sonra yerində k minus 1 qalır, ondan da 1-i çıxır, heç nə yazmıyımsə deməli 0-a bərabər. Buradan alırıq ki, k 2 imiş ki, 1 onluğunu 5-ə verib qalıb 1, birdən də 1-i çıxıb 0, deməli k-nın qiymətini çəymiş 2, aparıb k-nın qiymətini də yerinə qoyduq. İndi diqqət edin, n-i 2 n-ə vurub 96 alıb. Mən bilirəm ki, n-i n-ə vurub 6 alıbsa, n-in ala biləcəyi qiymətlər ya 4-dür, ya da 6-dır. Əgər 6 olsa, o zaman 26 vurulsun 6 aları, ki bu bizə edər 156 və 3 rəqəmlə də dalır. Amma bizə baxın, 96, yəni 2 rəqəmlə də verir. İndi n-in yerinə 4 qoysaq əgər, edəcək 24 vurulsun 4, bu həqiqətən də edər 96. Deməli, n-in qiyməti 4-də bərabərdir, doğru cavab C bəndi. Növbəti testimiz sayı dizilərinə aiddir. Uşaqlar, diqqət etsək, 1, 8, 27, 64, 125 bu ədədlərin hamısı hansısa bir ədədin kubudur. Gəlin onların kublarını yazaq. 1 elə 1-in kubudur.
8 2'nin kubudu, 27 3'ün kubudu, 64 4'ün kubudu, 125 5'in kubudu. Baxın, sonra sual işarəsi gəlir. Hamısı ardıcıl davam edir. 1, 2, 3, 4, 5. Növbə ardıcıl gəlirsə, neçədədir? 6-da. Və neyinir damısını? Kuba yüksəldirdi. O zaman edəcək 6-nın kubu, yəni 216. Sual işarəsinin yerində 216 durar. Doğru cavab A bəndi. Növbəti testimiz yenə sayı dizilərinə aiddir. Gəlin, bizə verilən bu rəqəmləri 2-2 bölək. Yəni, 4-ü ayıraq, 42-ni 4 və 2 kimi, 93-ü 9 və 3 kimi, 164-ü 16 və 4 kimi, 255-i 25 və 5 kimi, 366-ı isə 36 və 6 kimi. Baxın, indi 4-ü əgər kökə salsa, çıxar 2, 9-u kökə salsa, çıxar 3, 16-nı kökə salsa, çıxar 4 və 25-i kökə salsaq, çıxar 5, 36-nı da kökə salsaq, çıxar 6. Deməli, nə edir? Birinci ədədi kökə salır, ikinci ədəd alır. Digər tərəfdən bu ədədlər necə dəyişir? 2, 3, 4, ikinci ədədlər diqqət edin, 5, 6 ardıcıldır. O zaman növbətdə nə yazmalıyam? 7. 7-də nə vaxt ala bilərim? Hansı ədəddən kökə alsam bu 7 eləyər? Bu eləyər 49. 49-dan kökə alsam 7 edər. Deməli, qarşısında 49 durub ki, onu 2 hissəyə ayırıb. Kök 49-dan 7-ni al. Deməli, cavabım olacaq 497, yəni doğru cavab C bəndi. Keçək növbəti testimizə. Növbəti testimiz belirsiz işləmlərə aiddir. Simvoldan öncə dayanan ədədləri adlandıraq. A, B, simvoldan sonra dayanan ədədləri də uyğun olaraq C və D ilə adlandıraq. O zaman düsturumuzu belə yaza bilərik. A, B, üstə gəlinsin, D, C, gəlin tətbiq edək. A, B-nin yerində 53 durur, 5 və 3. Üstə gəlinsin, C, D deyil, D, C, yəni 1, 2. Yəni 12, 53 üçün 12 gəlirik, 65. İkinci sətir üçün tətbiq edək, AB-ni yazdıq, 74, yəni 74. Üstə gəlinsin, CD-ni dəyişib yazırıq, DC kimi. Olacaq 24, bu edəcək 98. Növbəti, 8-də 1 yanaşı qoyduq, 81, üstə gəlinsin. Birinci D-nin qiymətini yazırıq, 7. Sonra isə C-nin qiymətini yazırıq, 5. Alırıq, 75. 81 üstünə 75 gəlirik, edər 156. Nəhayət, bizdən soruşulanı tətbiq etsək, A, B, yəni 3, 6, aldıq 36, üstə gəlinsin. D, C, yəni 2, 1, aldıq 21, 36 üstə gəlinsin, 21. 57 edək, demək doğru cavab, D bəndi. Növbəti testimiz şirələr bölməsinə aiddir. Həll etmək üçün uşaqlar, gəlin ilk sütuna baxaq. İlk sütunda iki yerdə 3 təkrarlanır. Bunu özümüz üçün kənarda qeyd edirik. Əgər mən ilk sütuna baxdımsa, gərək bizə verilən simvollarda da ilkə baxın. İlkdə verilənlərdə diqqət edin. D və C variantında. İki yerdə 3 bıcaq verilir. Və başqa təkrarlanma yoxdur. Deməli, o zaman 3 olacaq qara 3 bıcaq. Bizdən soruşulanda elə 3 ilə başlayır. Deməli, nə ilə başlamalı simvol olaraq? Qara 3 bıcaqla. O zaman mən A, B və E variantlarını silə bilərəm. İndi gəlin C variantına baxın. C variantında iki yerdə qara üç bucaq verir. Yəni deyir ki, birinci ilə üçüncü yerdə üç dayanmalı. Çünki biz qara üç bucağı üç ilə işarə etmişdik. Amma bizdən soruşulan simvolda üçüncü yerdə altı dayanır. O zaman mən C variantını silə bilərəm. Yerdə qalar bizim üçün doğru variant, D variantı. Növbəti testimiz şifrələr bölməsinə aiddir. Həll etmək üçün bizə verilən şifrəni uyğun olaraq variantlarda tapmalıyıq. Yəni, diqqət edin, ilk ikisi eyni hərfdir. O zaman, deməli, variantlarda da elə variant seçməliyəm ki, ilk ikisi eyni rəqəm olsun. Amma bu C variantında bozuq, ilk ikisində 2 və 5, yəni fərqli rəqəmlər verir. Daha sonra gəlsəm, baxsam, əgər alt alta, yəni ikinci sütuna diqqət edin uşaqlar. S, H, F bir-birindən fərqlidir. Elə deyil, amma A variantına baxın, 4-4 təkrarlanma verir. D variantında 0-0 təkrarlanma verir. Artıq qaldı əlimdə B və E variantları. İndi gəlin baxaq B variantına. B variantında 7-lərin yerinə baxın. Deməli, ikinci sütunda, ikinci yerdə
İkinci sütunda ikinci yerde haşlayanın belə çıxır ki o zaman bu hissələrdə də 7 veribsə bu hissələrin hamısında haşlayan var. Amma baxın artıq ikinci sütunda haş verməyinə rəqmən üçüncü daha doğrusu sətirdə el el verib bir-birindən fərqlidir. Yəni mən əgər bu birinci və üçüncü yerdə dayananları el demişəmsə gərək burada el deyə. Yox əgər buralara mən haş demişəmsə gərək üç yerdə də haş olar. Yəni rəqəmlər eynisi hərflər də eyni olmalı. Amma görürük burada rəqəmlər eynidir, amma hərflər fərqlidir. O zaman B variantında silərik. Bizə doğru variant, E variantı qalar. Növbəti testimiz KLM bölməsinə aiddir. Qalıqlı bölmə düsturuna əsasən biz bilirdik ki, 4K bərabər 7 vurulsun K üstə gəl 3, üstə gəlinsin qalıq, yəni K minus 2. Gəlin bunu açaq. 4K uşaqlar, biz bilirik ki, 40 neçəsə deməkdir. Elə deyil, təkid onluq kimi ayırsaq. O zaman 4K-nı mən açacağım. 4 vurulsun 10, yəni 40. Üstə gəlinsin, K vurulsun 1, yəni K. Bərabərdir. Nümer tərzdən açsaq, 7K üstə gəl 21. Üstə gəl K, çıxılsın 2. K-ları əgər bir tərəfə yıxsaq, K, 7K, 1K, eləyir 8K. Əgər soluna keçirsən, mənfi 8K. Bərabərdir, 21-dən 2 çıxdıq 19. 40 burada müsbət idi, bu tərəfə keçirəndə mənfi. Çıxılsın 40. K-da 8K-nı çıxdıq. Mənfi 7K, 19-dan da 40-ı çıxdıq, mənfi 21. Hər iki tərəfdə mənfilər var, mənfiləri atdıq. Aldıq 7K bərabərdir 21. Buradan K-nın qiymətini taparıq, 3. Yəni doğru cavab B bəndi. Növbəti testimiz sayı dizilərinə aiddir. Həll etmək üçün gəlin üzərinə artımını qeyd edək. 24-dən 32-yə gəlmək üçün plus 8, 32-dən 38-ə gəlmək üçün plus 6, 38-dən 62-yə gəlmək üçün plus 24. Baxın, artımlar arasında heç bir uyğunluq yoxdur. İndi diqqət edin, bu 8-i mən hardan ala bilərəm? Əgər 24-ü rəqəmlərini ayırsam 2 və 4 kimi, hasilini tapsam edər 8. Deməli, ədədin üstünə onun rəqəmlərinin hasilini gəlir. 2 vur 4, 8-i gəlir. 32-nin üzərinə onun rəqəmləri hasilidir. Yəni 2 vur 3, 6-nı gəlir. Alır 38. 38-in üzərinə onun rəqəmləri hasilidir. Yəni 3 vur 8, 24-ü gəlir. Alır 62. O zaman mən ilk sual işarəsini tapmaq üçün eləyəcəm. 62-nin üzərinə onun rəqəmləri hasil, yəni 6 vur 2-ni gələcəm. Bu edəcək 62 üstə gəl 12, yəni 74. O zaman birinci sual işarəmizi yerində durar 74. İkinci sual işarəsini tapmaq üçün eləməliyəm. O zaman 74-ün üzərinə onun rəqəmlərinin hasilini gəlməliyəm. 74 üstə gəlinsin, 7 vurulsun 4. Bu edər 74 üstə gəlinsin 28, yəni 102. Digər sual işarəsinin yerində 102 durmalıdır. Beləliklə aldıq ki, doğru cavab C bəndi. Növbəti testimiz belirli işləmlərə aiddir. Bizdən 12 qara üçbucaq 4 istəyir. O zaman biz qalxırıq. Üçbucaq olan hissə A və B-ni təyin edirik. Üçbucaqdan öncə A gəlib, üçbucaqdan öncə 12 gəlib. A bərabərdir 12. Üçbucaqdan sonra B gəlib, üçbucaqdan sonra 4 gəlib. B bərabərdir 4. Aparıb yerinə qoyuruq. A-nın yerinə qoyuruq 12, B-nin yerinə qoyuruq 4. Bu edəcək bizə 24, A kvadrat 12. Belə çıxır ki, mən 12 qara üçbucaq 4-ü bilmək üçün gərək 24 kvadrat 12-nin qiymətini bilim. Tez düşürük kvadrat olan hissəyə. Kvadratdan öncə 24 gəlib, kvadratdan öncə A gəlib, A bərabərdir 24. Kvadratdan sonra 12 gəlib, kvadratdan sonra B gəlib, B bərabərdir 12. Buradan alacağım ki, 24 kvadrat 12 bərabərdir. 3 vurulsun A deyir, A-nın qiyməti 24 idi. Ulduz, B-min qiyməti 12-dir, 3 vurulsun 12. Yəni bu edəcək bizə 72, ulduz 36. Deməli mən 24 kvadrat 12-ni bilmək üçün isə 72 ulduz 36-nı bilməliyəm. Qalxıram ulduz olan hissəyə. Yenə A və B-ni təyin edirəm. Ulduzdan öncə A, ulduzdan öncə 72. Ulduzdan sonra B, ulduzdan sonra 36. Aparıb yerinə qoysaq,
A yani 72 çıkılsın 2 B yani 2 vurulsun 36. Bu bize vereceği 72 çık 72 yani 0. Demeli ben aldım ki 72 oldu 36 sıfırdı. O zaman 24 kvadrat 12. Beraber de 72 ulduz 36 olduğuna 24 kvadrat 12 de sıfırdı. Getir 24 kvadrat 12 yerine 0 yazsa 12 kare uç bucak 4 de 24 kvadrat 12'ye beraber olduğuna onun da kıymetini 0 alacağım. Yani doğru cevap E bendi. Nöbeti testimiz sayı dizilerine aitti. Biz demiştik ki tek üzerine artımını yazmadan da onların rəqəm hasiline, rəqəm cəminə baxabilirik. İndi buradaki rəqəm cəminə baxsaq, 151'in rəqəmləri cəmi 1 vur 5 vur 1 edər 5. 231'in rəqəmlərinin hasili 2 vur 1 vur 3 edər 6. 711'in rəqəm hasili 7 vur 1 vur 7 edər 7. 421'in rəqəm hasili 4 vur 2 vur 1 eder 8. 133'ün rəqəm hasili 1 vur 3 vur 3 eder 9. İndi baxın necə artdı. 5, 6, 7, 8, 9. Növbə artışın ədədlər olduğundan nədədir? Onda. Deməli, mən variantlarda elə variantı götürməliyəm ki, həmin variantın rəqəmləri hasili 10 etsin. İndi gəlin D variantına baxın. D variantında 1 vur 5 vur 2 eder 10 demək. Doğru cavab D bəndi. Keçək növbəti testimizə. Növbəti testimizdə gəlin uşaqlar bu ədədləri tərsinə yazaq. Yəni 982-nin tərsi edəcək 289, 652-nin tərsi 256, 522-nin tərsi 225, 691-in tərsi 196, 961-in tərsi 169, 441-in tərsi 144 və sual işarəsi. İndi diqqət edin bu ədədlərə. Bu ədədlər kvadrat ədədlər deyil. Yəni hansısa ədədin kvadratı deyil. 289 17-nin kvadratıdır. 256 16-nın kvadratıdır. 225 15-in kvadratıdır. 196 14-ün kvadratıdır. 169 13-ün kvadratıdır. 144 12-nin kvadratıdır. Gəldik sual işarəsinə. İndi baxın, əvvəl 17 idi, sonra 16, 15, 14, 13, 12. Hər dəfə bir vahid azaldı. Deməli, növbə nədə olacaq? 12-ni bir vahid azaldırıq, 11. Deməli, nə olmalıdır? 11-in kvadratı. Bu edər bizə 121. Axı, biz ədədləri tərsinə çevirmişdik. 121-in tərsi belə 121 olduğundan cavab olacaq 121. Yəni, doğru cavab B bəndi. Keçək növbəti testimizə. Növbəti testimiz sayılar bölməsinə aiddir, yəni kaləmi. Həll etməyə buradan başlayaq uşaqlar. Baxın, K-dan yeni çıxıb, boşluq yazıb, yəni sıfır yazıb. Biz bilirik ki, K-dan nə vaxt yeni çıxsa sıfır alır. K bərabərdir, Y olduqda. Amma biz bilirdik ki, K, Y-dən fərqli olmalıdır. O halda, deməli, K özündən bir onluğu Y-yə verib ki, onun yerində K-1 qalır və ondan da yeni çıxıb, sıfır alım. O zaman alaram ki K-Y 1'e beraberimiş. Ve K'dan Y'ni çıkabilirse onluk hissesinde. K-Y'den hem de büyük olmalı ki K'dan Y'ni çıkabilsin. Şimdi geçek buraya. Dikkat edin 7'den Y'ni çıkıp K'ni yazın. 7 çıkılsın. Y beraberdir. K yazın. Öyle değil. Şimdi gelin bakalım buraya. Y'den K'ni çıkıp Y yazın. Artık ben bilirim ki K böyüktür Y olduğundan Y'den K'nı çıkabilmez. Gelip buna bir onluk götürmeli. Öyle değil. Həmçinin son verilen şərtdə K ve Y necə ədədlər olmalıdır? K Y'den böyük olmalıdır. O zaman 7'den de Y'ni çıkabilmeyecek. Gelecek ikinciden yani Y'den bir onluk götürecek. Bir onluk götürsə artık bu 7 yox 17 olacak. Buradan alaram ki K üstə gəlinsin Y nəyə bərabərdir? 17-yə. Biz de elə tapmış, bizden elə istəyirdi K üstə gəl Y-ni, alarıq 17. Digər tərəfdə artıq mən K-Y-ni də bilirdim. K-Y bərabərdir 1 yazsam, sistem tənliyi gətirib alt alta toplasam, Y-lər ixtisar gedər. 2K bərabərdir 18, K-nın qiymətini taparıq 9. K 9-dursa, K-nın 9 qiymətini aparıb yerinə qoysaq. K'nın 9 kıymetini apar bir yerine koysak.
Bağışlayın bir dakika. Aha, kanun 9 kıymetini yerine koysa. 7'den y çıxıb 9 aldı. Deməli demişdi ki bu 7 deyil nədir? 17'dir. 17'den nə çıxsan 9 alınar? 8. Y'nin kıymetini də taparıq 8 və yaxud da sistem tənliklə gətirib yerinə qoyub 8 ala bilərdik. Ayrılıqda da K və Y'nin kıymetini 9-8 alırıq cəmi 17'dir. Həmçinin almışdıq ki K üstə gəlinsin Y 17'dir. Yəni doğru cavab D bəndi. Növbəti testimiz yenə sayılar bölməsinə aiddir və qaydadan istifadə edirik. Gəlin ən son sütuna baxın. Ən son sütunda nə yazır? E üstə gəl 3, üstə gəlinsin K-dan K alıb. Biz demişdik ki, əgər biri sonda təkrarlanırsa, o zaman yerdə qalan ikisinin cəmi, yəni E üstə gəl 3, ona bərabər olmalıydı. Buradan elin qiymətini taparıq 7. İndi uşaqlar demişdik ki, ikinci sütuna baxanda həmişə yadda 1 saxlayırıq. Bu da hardan gəlirdi? El üstə gəl 3 cəmi ona bərabərdirsə, üzərinə minimum 1 K, məsələn 1 belə gəlsək, 11 edər 1 yazarıq, həmişə yadda demişdik 1 qalır. Yəni 1 yaddan yadımızda saxlayırıq. İndi keçək ikinci sütuna baxın. İkinci sütunda da K, 5, K-nı toplayıb K alıb. Yenə K-lar 2 dəfə təkrarlandı mı? O zaman yerdə qalan ikisinin cəmi. Yəni K üstə gəl 5 və bu yadımızdakı 1 birlikdə bərabər idi ona. Burada K-nın qiymətini taparıq 4. K 4, L 7. Mənə K və L-in cəmini istəyir. Gedəcək 11, yəni doğru cavab C bəndi. Növbəti testimizə keçək. Növbəti testimizdə diqqət edin. Bilirsiniz işləndi və 6 və 3-dən 3 alıb, 7 və 4-dən 7 alıb, 19 və 9-dan 19 alıb. Yəni, öz içərisində iştirak edən ədədləri seçib. Bir dəfə 3-ü seçib, bir dəfə 7-ni seçib, bir dəfə 19-u seçib. Bəs bu ədədlərin özəlliyi nədədir? Bu ədədlər sadə ədədlərdir. Deməli, nə edir? 2 ədəd arasında sadəni götürür, 3 sadədi 3-ü götürür, 7 sadədi 7-ni götürür, 19 sadədi 19-u götürür. O zaman nəhayət 11 və 20. Bilirəm 20 mürəkkəb ədəddir, amma 11 sadədədir. Deməli 11 rum 20-dən alacaq sadə ədədi seçdiyindən 11-i, yəni doğru cavab C bəndi. Növbəti testimiz belirsiz işləmlərə aiddir. Simvoldan öncə dayanan ədədə bir A deyək. Biz bu tipi testlərlə artıq rastlaşmışdıq. Üstümüzü belə çıxaracaq. A çıxılsın 11. Yəni 43-dən 32-yə inir. 43 çıxılsın 11 edər 32. İkinci sətir üçün 76 çıxılsın 11 edər 65. 59 çıxılsın 11 edər 48. Bütün sətirlərdə ödədiyindən artıq bizdən soruşulanda bunu tətbiq edə bilərik. Olacaq A-nın yerində 67-dir. Yəni 67 çıxılsın 11. 67-dən 11-i çıxdıq 56. Yəni doğru cavab D bəndi. Keçək növbəti testimizə. Növbəti testimiz şifrələr bölməsinə aiddir. Telefon və avtonom sözlərində EOTAFN alıb. Gəlin, tətbiq edək. Baxın, bizə işarə bunu verəcək. Bilirəm ki, telefon sözündə iki yerdə E var. Hansını götürdüyümü bilmirəm. Amma baxın, o dördüncü yerdə duran E ilə dördüncü yerdə duran O üst-üstə düşür. Deməli, ilk işində neyini? Dördüncü yerdə duranı seçir. Gəlir birinci sözün dördüncü hərfi ilə, ikinci sözün dördüncü hərfini götürür. Yazır E-O. Sonra T hardadır birinci sözdə? Birinci yerdədir. Gəlir birincini götürür. O zaman ikinci sözdə də birincini götürməlidir. Gəlir A-nı götürür. Baxın, yazır T və A. Sonra gəlirəm birinci sözdə F-nı götürür. F hardadır yanıb? Beşinci yerdədir yanıb. O zaman növbəti artıq beşincini götürür. Gəlirəm avtonom sözündə beşinci hərfinədir. Baxın, yazır son. İndi bunu paradiyo və komfort sözlərinə tətbiq etsək, birinci, dördüncü hərfləri götürməliyim. Birinci sözün dördüncü hərfi A, ikinci sözün dördüncü hərfi E. Sonra birinci yerdə duran hərfləri götürməliyim. Birinci yerdə birinci sözdə P durur, ikinci sözdə K durur. Daha sonra beşinci yerdə duran hərfi götürməliyəm. Birinci sözdə beşinci yerdə D durub D-nı götürdüm. İkinci sözdə beşinci yerdə O durub O-nu götürdüm. Artıq bizə verilən şifrələrdən uyğun olan sözü tapdıq. A, F, P, K, D, O. Bu da uyğundur E variantına. Deməli doğru cavab E bəndi. Növbəti testimiz KLM bölməsinə aiddir. Diqqət edin uşaqlar, 8-i ulduz 3
3 9'a vurur, bu ise de yazır. 1 kvadrat 1 2 yazır. Ulduzu ulduz 3 9'a vurup ikinci yerde yazır. Yani 4 7 8 478 alır. Yine dikkat edin. Ulduzu 9'a vurup sonu 8 ile biten bir şey alırsa, 9'u neye vursam son 8 ile biter? 2'ye. Ulduzun yerine yazar 2'ler. O zaman tətbiq eləsək, 8'e 9'a vurdu, 72, 2 yazdı, 7 yadda. 8'i 3'e vurdu, 24, əvvəldən 7 də yaddaydı, 31, 1 yazdı, indi 3 yadda. 8'i 2'ye vurdu, 16, 3 də yadda, 19. Artıq kvadratın yerinə nə aldım mən? 9. Alt alta indi toplasaq. K'nın olduğu kimi aşağıda, 2'nin olduğu kimi aşağı düşürüb. 1'in üstüne 8 gəlib 9. 9'un üstüne 7 gəlir. K'nın yerine yazır 16'nın 6'sını. 6'ını yazır. 1'i yadda saxlayır. 1'in üstüne 4 gəlir 5. 1 yadda ilə aşağı 6 olarak düşür. K'nın qiymətini 6 tapdıq. Doğru cevab C bəndi. Növbəti testimiz kalemə bölməsinə aiddir. Qalıqlı bölmə düsturuna əsasən biz bilirdik ki, A bərabərdir. 5 vurulsun B, üstə gəlinsin 2. Və B bərabərdir. 3 vurulsun C, üstə gəlinsin 1. C isə bərabərdir. 12 vurulsun D, üstə gəlinsin 5. C-nin bu qiymətini aparıb B-də yerinə qoysam. O zaman olacaq 3 vurulsun. C-nin yerini yazırıq 12-dir, üstə gəlinsin 5. Əlavə kənarda üstə gəl 1 var idi, onu da unutmadan qeyd edirik. Mürtərzəni açsaq 16D, üstə gəl 15, üstə gəl 1. Yəni 36D, üstə gəl 16 alarıq. B-nin qiymətini bu 36D, üstə gəl 16-nı aparıb A-da yerinə qoysam, olacaq 5 vurulsun. 36D, üstə gəl 16. Bir də kənarda üstə gəl 2 var idi, onu da qeyd etsəm. Açsam, olacaq 180D, üstə gəlinsin. 80, üstə gəlinsin 2. Yəni, A-nın qiymətini alırıq. 180D, üstə gəlinsin 82. Bizdən buradan D-ni istəyir. D-ni tapmağa çalışsaq, 180D bərabər olacaq A çıx, 82-ni keçirik bu tərəfdə, 82-yə. D-nin qiymətini də tapsaq, D bərabər olacaq A çıx, 82, bölünsün 180-ə. Yəni, doğru cavab E bəndi. Keçək növbəti testimizə. Növbəti testimizdə bizə verib 31 üstə gəl 6 üç bucaq. Birinci deməli 6 üç bucağı hesablamalıyam. Qalxıram 3 bucaq olan hissəyə. 3 bucaqdan öncə B gəlib, 3 bucaqdan öncə 6 gəlib. Deməli B bərabərdir 6. Aparıb 3 bucaq olan simvolda B-nin qiymətini yerinə qoyuram. 3B üstə gəlinsin 2. Bərabər olacaq 3 vur 6 üstə gəlinsin 2. Yəni 20-yə. O zaman aldım artıq 31 üstə gəlsin. 6 3 bucağın yerinə yazıram 20. Çıxılsın, verib 3 kvadrat. İndi keçirəm 3 kvadrat hesablayıram. Qalxıram kvadrat olan hissəyə. Kvadratdan öncə 3 gəlir, kvadratdan öncə B gəlir. Qeyd edirəm ki, B bərabərdir 3. Aparıb kvadrat olan simvolu yerinə qoysaq, B kvadratı çıxılsın 1-də. Olacaq 3-ün kvadratı çıxılsın 1. 3-ün kvadratı 9, 1 çıxdı, edər 8. Deməli, artıq mən 3 kvadratın yerinə də 8 yaza bilərəm. Bu bizə verəcək 31 üstə gəl 20. 51, 51-dən də çıxacaq 8, edəcək 43. Yəni, doğru cavab E bəndi. Növbəti testimiz bilirsiz işləmlərə aiddir. Simvoldan öncə dayananlara 1A, simvoldan sonra dayananlara isə 1B desək, düsturu aşağıdakı şəkildə çıxara bilərik. B çıxılsın A-nın, kvadratı vurulsun 2. Gəlin bunu tətbiq edək. B-nin yerində 16 dayanıb, 16 çıxılsın 9, edər 7. Kvadrat edər 49, 2-yə vursa 98. Eyni şeyi tətbiq edək. 8 çıxılsın 3, 5, kvadratı 25, 2-yə vurduq, 50. Növbətiyə tətbiq edək, 12 çıxılsın 4, 8, kvadratı 64, 2-yə vurduq, 128. Bizdən soruşulanı tətbiq etsək, olacaq 16 çıxılsın 6, B-nin yerində 16 durub, A-nın yerində 6. Kvadratı vurulsun 2, 16-dan 6 çıxdıq 10. Kvadratı edər 100. 2-yə də vursaq 200. Yəni doğru cavab E bəndi. Növbəti testimiz ikili sayı dizilərinə uyğundur. Hər qaydası belədir uşaqlar. Bunları cüt-cüt birləşdiririk. O zaman olacaq 47-ni rəqəmlərinə ayırıq. 4 və 7 kimi.
Ha, sizin tapram 28 üstə 1 gəlirəm 29. Deməli, birinci ədədi rəqəmlərinə ayırıb, hasilini tapıb üzərinə 1 gəlməli. İkinci tətbiq edək. 32-ni rəqəmlərinə ayırdıq 3 ve 2 kimi. Hasilini tapdıq 6. Üzərinə 1 gəlmişdik. Burada da üzərinə 1 gəlirik, verir bizə 7-ni. Növbəti də olacaq. 83-ü ayırırıq rəqəmlərinə 8 ve 3 kimi. Hasilini tapırıq. Bizə verəcək 24'ü. Üzerine yine bir geleceği edecek 25. Bakın bize verip 25. O zaman sual işareti tələb olunanda 96'ını ayırarıq vuruqlarına. 9 ve 6 kimi, daha doğrusu rəqəmlərinə. Hasilini taparıq 54. Hamısında üzerine bir gelmişti. Burada da üzerine bir gelerek eder 55. Evet, doğru cevap C bəndi. Növbəti testimiz yine sayı dizilərinə uyğundur. Bakın uşaqlar, bu kök 2-ni olduğu kimi saxlayıram. 27-ni yazıram 3'ün kubu kimi. 2'ni isə yazıram kök altında 4 kimi. Çünki əvvəldə kökün altında vermişdi ifadəni. 125'i kub şəklində yazsaq, çünki bir əvvəlkində kub şəklində yazmışdı, 5'in kubu şəklində yazıram, sual işarəsi və nəhayət 343'ü də yazıram 7'nin kubu kimi. Deməli, neyini? Baxın, bir dəfə kökü altında yazır. Bir dəfə kubunu alır. 2'ni kök altında yazdı. 3'ü kuba yükseltti. 4'ü kök altında yazdı ve kökten çıxartdı. Yerine 2 yazdı. 5'i kub kimi yazdı. İndi bir dəfə kök, bir dəfə isə kuba yükseltdiğinden. En axırıncı kuba yükseldi. Deməli növbə nədədir? Kökdədir. Ve ədədlərə baxın, ardıcıl ədədlərdir. 2, 3, 4, növbə 5, növbə deməli nədədir? 6'da. Deməli olacaq kök altında 6. Doğru cevap A bəndi. Arxasını da getirsək əgər ən axırıncı kök altında yazmışsa. Növbətdə nə etməliydi? Kuba yüksəltməliydi. Və 6'dan dərhal sonra gələn ədəd 7'dir. 7'nin kubu yazmış. Belli aldıq. Doğru cevap A bəndi. Növbəti testimiz yine say dizilər bölməsinə aiddir. Uşaqlar, çalışın bu tipi testləri həll edərkən son iki rəqəm arasındakı uyğunluğa baxın. Çünki mən 5-dən 11-i müxtəlif yollarla ala bilərəm. Amma 83-dən 245'e gelmek məhdud sayıdır. 80'lerden 240'lara gelmek için 3'e vurarım. 83'ü 3'e vursam 249, 4 çıksa 245'e iner. İndi baxın 29'a bunu tətbiq edin. 29'u 3'e vurduk. 87 çıxdı. 83. Sonra geldik indi 11'i. Vurduk 3'e 33, çıx 4, 29 verir. Deməli bizim için uyğunluq nədir? Vur 3, çıx 4. İndi 5 üçün de onu ödədək. Vursaq 3'e 15, çıxsaq 4, 11. Nəhayət o zaman bizdən soruşulan tətbiq etsək, 245, vur 3, çıx 4. Edəcək 731, yəni doğru cavab B bəndi. Növbəti testimiz belirsiz işləmlərə aiddir. Simvoldan öncə dayanan ədədləri adlandıraq. A və B kimi, simvoldan sonra dayanan ədədləri isə uyğun olaraq adlandıracağım. S və D kimi. Düz durumuzu isə belə təşkil edəcəm. A vurulsun, S üstə gəlinsin, S üstə gəlinsin. Gəlin bunu tətbiq edin. Olacaq 1 vur 8, üstə gəl 4, üstə gəl 5. 1 vur 8, 8, 4 üstə gəl 5, 9, cəmi edər 17. İkinci səfir üçün tətbiq etsək, olacaq 2 vur 9, üstə gəl 4, üstə gəl 7. 2 vur 9, 18, 4 üstə gəl 7, 11. Toplama edəcək 29. Üçüncü səfir üçün tətbiq etsək, 6 vur 2, 12, üstə gəl 7 vur 3, 21. Daha doğrusu 7 üstə gəl 3. 6 vur 2. 12. 7 üstə gəl 3. 10. Toplamı edər 22. Nəhayət bizdən soruşulanı tətbiq etsək. A'nın yerində 2 durur. B'nin yerində 5. 2 vur 5. Üstə gəlsin. S'nin yerində 6 durur. D'nin yerində 1. 6 üstə gəl 1. 2 vur 5. 10. 6 üstə gəl 1. 7. Toplamı edər 17. Yəni doğru cavab B bəndi. Növbəti testimiz kalemə bölməsinə aiddir. Həll etmək üçün uşaqlar, buradan istiqamət alacağım. 7-ni A-yə vurub, D5-D alıb. 7-ni yenə vurub, D alıb. Burada bir sıxıntı yaşanır. 7-ni A-yə vurub, 5-lərə yaxın qiymət alıb. Mən əgər D-nin yerinə 2 qoysam, yəni sanki 7-ni A-yə vurub, 21 almışam, əvvəldən də 4 yadda qalıb, 25-ə çatdırmışam kimi. D-nin yerinə 2-lər qoysa, qiymət qoymaqla həll edirik testi. İndi baxın, 7-ni enə vurub, sonu 2 ilə bitən bir şey almışam. 7-ni nəyə vursam, sonu 2 ilə bitər? 6-ya. 7 vur 6.
42, 2 yazdıq, 4 yadda. 7 vurulsun A. 4 də yadda ilə 25 eləyibsə. Tez 4 yaddanı 25-dən çıxıram, edir 21. 7-ni nəyə vursam? 21 edər 3-ə. Artıq A-nın yerində 3 alıram, E-nin yerində 6. Mənə bunların cəmini istəyirdi, edir 9, yəni doğru cavab E bəndi. Növbəti testimiz sayılar bölməsinə aiddir. Həll etmək üçün uşaqlar buradan başlayın. Baxın, C-nin altı boşdur və 5 yazılır. O zaman 5-i olduğu kimi yuxarı qaldırıram. C-nin yerinə yazıram 5. Harada C gördüm, yerinə yazıram 5. Bax, 5-i olduğu kimi aşağı düşürüm. N-in üstünə C, yəni 5 gəlib 6 alıbsə. N-in qiymətini artıq bilərəm ki, N1-ə bərabərdir. Sonra nə edəcəm? Gəlirəm indi, baxın, birinci üstünə 5 gəldim, 6. Yadda da heç nə yox. B-nin üstünə B gəlib, 8 alım. Mən artıq B-nin yerinə 4 yaza bilərəm. B-nin yerinə 4 yazsam, 4 üstə gəl 4, 8 edər. B-nin yerinə ləki yazaq 4. İndi gəlin, baxaq bura. M-i C-yə vurub, daha doğrusu 5-ə vurub, 5 alım. Mən M-in yerinə ilə qiymət qoymalıyam ki, yadda qalanla birlikdə onu B-yə, yəni 4-ə vurduqda, burada N-in yerində 1 alınsın. İndi gəlin baxaq, əgər mən M-in yerinə 7 yazsam, 7 vur 5, 35, 5 yazdıq, 3 yadda. Elə deyil, 7 vur 4, 28, 3 də yadda 31, N-in yerinə 1 düşdü, 1 yazıram, indi 3 yadda. İndi gəlirəm növbəti. İndi gələk, B-nin qiyməti 4 idi, burada da 4 yazsaq yerinə. 7-ni A-ya vurub, 3 yaddayından sonra 4-dən bitən bir şey olmalı. Təsə 3 yaddanı silsək, 4-dən yəni 3-ə çıxırıq 1. Deməli, 7-ni ilə 1 də vurmalıyam ki, sonra 1-lə qutarsın. 7-ni nəyə vursam, sonra 1-lə qutaraq 3-ə. 7 vur 3, 21, 3 də yadda 24. Baxın, B-nin yerinə həqiqətən 4 düşür və elin yerinə isə 2 düşür. A-nın yerinə 3 aldıq, B-nin yerinə 4, C-nin yerinə 5, N-in yerinə 1 və M-in yerinə 7. Hesablasaq, 3 vur 4, 12, 12 vur 5, 60, üstə gəlinsin, 1 vur 7, 7, 60 üstə gəl, 7, 67 edək, doğru cavab B bəndi. Növbəti testimiz şifrələr bölməsinə aiddir. Universitet sözünü biz hecalarına görə ayırsaq, ilk hecamız tək olacaq, elə deyil, U. Növbəti Ni, ver, si, tet şəklində. Tək qalanda yazdı 1. 2 dənə, əgər heca 2 hərfdən ibarətdirsə 2 yazır. Heca 3 hərfdən ibarətdirsə 3. Yenə 2 hərfdən ibarətdir 2 yazır. Tetdə 3 hərf var, 3 yazıb son hecada. Baxın, 1, 2, 3, 2, 3. Ödüyün şərtimiz. İndi məktəb sözündə 2 heca var. Və hər hecada 3 hərf var. Yazıb 3, 3. Alıb 33-ü. İndi coğrafiya sözünü hecalarına ayıraq. İlk hecamız olacaq bizim üçün. Bir dəqiqə. Olacaq bizim üçün. Coğ. Elə deyil. İlk hecamız bu. Keçdik ikinci hecaya. İkinci hecamız olacaq. Ra. Üçüncü hecamız fi, dördüncü hecamız ya. İndi gəlin baxaq. Birinci hecada 3 hərf var, yazdıq 3. İkinci hecada 2 hərf var, yazdıq 2. Üçüncü hecada 2 hərf var, yazdıq 2. Sonuncu hecada 2 hərf var, yazdıq 2. Deməli, şifrəmiz olacaq 3, 2, 2, 2. Bu da ödəyir A variantında. Doğru cavab A bəndi. Növbəti testimiz şifrələr bölməsinə aiddir. Həll etmək üçün gəlin baxaq son sütuna. Son sütunda diqqət edin. İki yerdə M təkrarlanıb və başqa təkrarlanma yoxdur. M-i qeyd etdik. Gəlirik sağ tərəfdə də son sütuna baxırıq. Son sütunda iki yerdə Ş təkrarlanıb. Deməli, M-in qarşılığı Ş. Bizdən deputat sözünü istəyir. Deputat sözündə Ş yoxdur. Daha doğrusu M yoxdur. O zaman onun qarşılığı olan Ş da iştirak etməyəcək. O zaman A variantını, yəni Ş iştirak edən B variantını və E variantını silə bilərəm. Digər tərəfdən, indi D variantına baxın. D variantında ikinci və sondan ikinci hərflərə baxın. İkinci və sondan ikinci hərflərdə Q-lar yazılıb. Yəni, deyir ki, eynidir. Onda belə çıxır ki, deputat sözündə ikinci ilə sondan ikinci eyni olmalı. Ama baxın, ikinci E-dir, sondan ikinci A-dır. Bir-birindən fərqlidir. O zaman D variantında silərik. Bizim üçün doğru variant, C variantı olar. Növbəti testimiz yenə şifrələr bölməsinə aiddir.
Diqqətlə baxın uşaqlar, aşağıya doğru. A ilklərə baxıram. E, B və D. Hamısı bir-birindən fərqlidir. O zaman elə variantı seçməliyəm ki, bu aşağıya doğru hamısı bir-birindən ilklər fərqli olsun. C variantına baxın, 8-lər təkrarlanır. C variantını silərəm. E variantına baxın, 7-lər təkrarlanır. E variantını silərəm. D variantına baxın, 1-lər təkrarlanır. D variantını silərəm. Gəlin indi baxaq A variantına. A variantına diqqət edin, burada 2 yerdə 2 təkrarlanıb. Yəni son sətirdə 3-cü və 4-cü yerdə duranlar eyni olmalıdır. Amma D və C verib. Amma burada 2-2, yəni D-nin də qarşılığını 2 verib, C-nin də qarşılığını 2 verib. Bu bizim üçün düzgün deyil. Deməli doğru cavab D bəndidir. Növbəti testimiz say dizilərinə aiddir. 8-dən 24-ə gəlmək üçün vur 3-dən istifadə edirəm. 24-dən 19-a enmək üçün çıx 5. 19-dan indi gənclər. 57-yə gəlmək üçün istifadə edəcəm vur 3-dən. 57-dən 52-yə düşmək üçün minus 5. Baxın indi vur 3, çıx 5 iki yerdə təkrarlandı. Elə deyil. Deməli indi baxın, neyniyir? Bizim üçün vur 3 və çıx 5-dən istifadə edir. İndi tətbiq etsək əgər. Vur 3, çıx 5-dir. Sonuncusu çıx 5 olubsa, növbəti vur 3 olmalıdır. 52-ni 3-ə vursaq 156. Vur 3 isə növbəti nə olmalıdır? Çıx 5. 156-dan 5 çıxsaq 151. Deməli, sual işarəsinin yerində 151 durmalıdır. Doğru cavab E bəndi. Növbəti testimiz say dizilərinə aiddir və biz bu ədədləri demişdik Fibonacci ədədləri. Yəni, ilk x-nin cəmi sonrakını verir. Bir dəqiqə. Aha, gəlin indi tətbiq edək bunu. Olacaq ilk ikisinin cəmi, yəni 2 üstə gəl 5 yazaq. 2 üstə gəl 5 bizə verər növbətini, yəni 7-ni. Sonra gəlirik 5 üstə gəl 7 bizə verər növbəti ədədi. Baxın, 5 üstə gəl 7 verir növbəti ədədi 12-ni. 7 üstə gəl 12 verəcək növbəti ədədi 19-u. İndi 12 üstə gəl 19 verməli növbəti ədədi. 12 üstə gəl 19 edər 31. Bax, mən qətən də yazıb orada 31. Sonra 19 üstə gəl 31 edər 50. Növbəti ədədə yazıb 50. Nəhayət o zaman 31 üstə gəlinsin 50 edər 81. Növbəti ədəd olar 81. Doğru cavab D bəndi. Növbəti testimiz belirsiz işləmlərə aiddir. Simvoldan öncə dayananlara 1A, simvoldan sonra dayananlara 1B desək, düz durumuzu kök altda A üstə gəlinsin 5 şəklində yaza bilərik. O zaman olacaq kök altda 12 üstə gəlinsin 13. Bu edər kök altda 25, kök 25-dən çıxar 5, qarşısına yazıb 5. Növbəti üçün tətbiq etsək, kökdə 24 üstə gəlinsin 25. Edəcək kökdə 49, 49-dan kök çıxır 7, baxın qarşısına yazıb 7. Növbəti də kökdə 14 üstə gəlinsin 67. Edər kökdə 81, 81-dən kök 9 çıxır, baxın yazıb 9. Deməli, bizim düsturumuz hamısında ödədi. Növbəti tətbiq etsək, kök altda A-nın yerində 31-dir, üstə gəl. B-nin yerində 33. Bu edəcək bizə kök altda 64, 64-dən kök 8 çıxır, deməli doğru cavab C bəndi. Növbəti testimiz kalemi bölməsinə aiddir. Diqqət edin uşaqlar, A üstə gəl B-nin yerinə 5 yazıb. Bu 5 də ola bilər, 15 də ola bilər. Bəs biz bunu necə təyin edirdik? Tutaq ki, 5-dir deyirik. O zaman B üstə gəlsin B-yi, 2 ədədin cəmi tək ədədi verə bilər? Yox. Deməli, əvvəldən yadda 1 qalır. Buradan alıram ki, A üstə gəlsin B elə 15-ə bərabərmiş. Digər tərəfdən, o zaman B üstə gəlsin B, 1 yadda ilə 7-yə bərabərdirsə, mən buradan B-ni ya 3 alıram, ya da 17 desəm, 8 alıram. Elə deyil. Əgər mən 3 desəm, o zaman A-nı olduğu kimi aşağı düşürməliyəm. A-nın yerinə 8 yazmalıyam. Elə deyil. A-nın yerinə 8 yazsam, B-nin yerinə 7 qalır və 7 üstə gəlinsin 7, 14 edərdi. Bir yadda ilə 15-ə çevrilərdi. Deməli, bizim üçün artıq B 3 deyil nədir? 8-dir. Yəni, B üstə gəlinsin 1, 7-yə deyil, 17-yə bərabər.
Buradan 2B bərabərdir 16, B'nin qiymətini alırıq 8. İndi B 8'dirsə, aparıb yerinə qoysaq A'nın qiymətini alırıq 7. Bizdə şərtdə A vurulsun B, yəni 7 vurulsun 8 bölünsün 16 istəyirdi. Bu ədəd 56 bölünsün 16. Əgər 4-ə ixtisar etsə, gedər 14 bölü 4. Bir də 2 ixtisar etsə, 7 bölünsün 2, yəni doğru cavab E bəndi. Geçen növbəti testimizə bizdən maksimum açıq B'ni istəyir. Açıq B'nin fərqinin maksimum olması üçün mən A'ya maksimum qiymət verməliyim. B'yə isə minimum qiymət verməliyim. Gəlin, indi hesablayaq. Baxın, C üstə gəlsin, B'ni 2 verim. Əgər C üstə gəl B 2 olsa, gəlin B üstə gəlinsin, C'nin yerinə də mən 2 yazardım. Amma burada 3 yazıb, deməli, əvvəldən yadda 1 qalır. O zaman alıram B üstə gəl C, 12-yə bərabərmiş. B üstə gəl C, 12-yə 2 yazdıq, 1 yadda. B üstə gəl C, 12, 1 də yadda, 13. 3 yazdıq, yenə 1 yadda qaldı. İndi baxın, A üstə gəlinsin, A üstə gəlinsin. Yadımdakı 1 birlikdə bərabərdir 19-a. Buradan alıram 2A bərabərdir 18, A'nın qiymətini alıram 9. Deməli, maksimum A ilə 9 imiş. A'nın dəqiq qiymətini aldım. B'yə minimum qiymət verməliyim. B'yə mən 0 verə bilmərəm. O zaman C'm 12 olar və biz bilirdik ki, C tək basamaqlı sayı olmalıdır. B'nin yerinə 1 versəm, C 11 olacaq, yenə 2 basamaqlı sayı olacaq. B'nin yerinə 2 versəm, C'yə 10 qalar, yenə 2 basamaqlı sayı olacaq. C'nin yerinə minimum 3 versəm, axır ki, biz C'nin maksimum qiyməti 9-a gələrik. Bu halda isə C ilə A'nın qiyməti eyni olar. C-də 9 olar, A-da 9 olar. Deməli, bizim üçün B-nin 3 qiyməti də ödəmir. Gəlib B-nin yerinə 4 qoysa, C-yə qalar 8. Deməli, C-nin minimum qiyməti, daha doğrusu B-nin minimum qiyməti 4-dür, A-nın maksimum qiyməti 9-dur. O zaman 9 çıxılsın, 4 edər 5. Deməli, doğru cavab B bəndi. Növbəti testimiz kalemi bölməsinə aiddir. İşləmək üçün, yəni uşaqlar buradan başlayaq. 2-ni 6-ya vururuq, yazırıq 2. 12-də 2 yazırıq 1 yandan. İndi gəlin nöqtənin digərini dolduraq. Baxın, 2-ni olduğu kimi aşağı düşürük. Nöqtənin üstünə 4 gəlir, 9, 6. Nöqtənin yerini artıq mən yaza bilərəm. 5, elə deyil. İndi baxın, 2-ni K-ya vurub, 1 yaddayla 5 alıbsa, tez 5-dən 1 yaddana çıxsam edər 4. 2-ni nəyə vursam, sonu 4-lə bitər 7-yə. 2 vur 7, 14, 1 də yadda 15, 5 yazdıq. İndi gəldik, baxın, 5-in üstünə 4 gəldim, 9 yadda heç nə yoxdur. 1-i olduq ki, aşağı 1 olaraq düşürüz. Yəni, 1-in üstünə nə gəlsən 1 edər, elə 0. Yenə yadımda heç nə yoxdur. Deməli, burada da nə deyəməlidir? 3 deyəməlidir ki, olduğu kimi aşağı düşürüm. Y-in yerində 304 yanı, X-in yerində 152. 304-dən də çıxarıq 152-ni, bu edər 152. Doğru cavab C bəndi. Növbəti testimiz belirsiz işləmlərə aiddir. Simvoldan öncə dayananlara bir A, simvoldan sonra dayananlara bir B desək, düsturumuzu bu şəkildə çıxara bilərik. A kvadratı üstə gəlinsin, B kvadratı bölünsün 2. Gəlin tətbiq edək. 7-nin kvadratı üstə gəl 3-ün kvadratı bölünsün 2. 7-nin kvadratı 49, 3-ün kvadratı 9. Toplamı 58 edək. Yarıya bölsək, yəni 2-yə bölsək 29. Eyni qaydada 2-nin kvadratı üstə gəl 9-ün kvadratı bölünsün 2. 2-nin kvadratı 4, 9-un kvadratı 81. Toplamı edir 85, böl 2 bölünmədiyinə elə olduğu kimi saxlayıb. Növbəti, 5-in kvadratı üstə gəl 11-in kvadratı. Bölünsün 2. 5-in kvadratı 25, 11-in kvadratı 121. Toplasaq 146, 2-yə də bölsək 73. Növbəti artıq bizdən soruşulana tətbiq etsək. 6-nın kvadratı üstə gəl 4-ün kvadratı. Bölünsün 2. 6-nın kvadratı 36, 4-ün kvadratı 16. Toplamı edir 52. 2-yə də bölsək edər 26. Yəni doğru cavab E bəndi. Keçək növbəti testimizə. Növbəti testimiz belirli işləmlərə aiddir. Həll etmək üçün mötərizənin içərisindən başlayırıq. Gəlirik mötərizənin içərisində 3 bucaq verdiyinə, 3 bucaq olan hissəyə A və B-ni təyin edirik. Simvoldan öncə A, simvoldan öncə 3. A bərabərdir 3. Simvoldan sonra 1, simvoldan sonra 6, B bərabərdir 6. Aparıb yerinə qoysaq, 2 vurulsun A, üstə gəlinsin B. Böyləcək bizə 2 vurulsun 9,
Yani 18. Artık biz birinci mötərizə üçün qiyməti aldıq 18. Keçirik ikinci mötərizəni hesablayırıq. İkinci mötərizədə dairə verilib, gəlirik dairə olan hissəyə. Yenə A və B-ni təyin edirik. Simvoldan öncə A gəlib, simvoldan öncə 4 gəlib. A bərabərdir 4. Simvoldan sonra B gəlib, simvoldan sonra 5 gəlib. B bərabərdir 5. Aparıb yerinə qoysaq, A kvadratı, yəni 4'ün kvadratı, üstə gəlsin B, yəni 5. Bu edəcək 16 üstə gəlsin 5, yəni 21. İkinci mötərizənin yerində də aldıq 21. Deməli, artıq bizim hesablamalı olduğumuz 18 kvadrat 21'dir. Kvadratda qalxırıq kvadrat olan hissəyə, yəni A və B-ni təyin edirik. Simvoldan öncə A, simvoldan öncə 18, deməli A bərabərdir 18. Simvoldan sonra B, simvoldan sonra 21, deməli B bərabərdir 21. Aparıb yerinə qoysa, 3A çıxılsın B-dir. 3 vur 18, çıxılsın 21. 3 vur 18, 54, 21 də çıxsaq edər 33. Yəni doğru cavab D bəndi. Keçək növbəti testimizə. Növbəti testimiz belirsiz işləmlərə aiddir. Həll etmək üçün birinci C, ROM 3-ü hesablayaq. Baxıram, A və B-ni təyin edirəm, ROM olan hissədir. Simvoldan öncə A gəlib, simvoldan öncə 3 gəlib. Deməli, A bərabər, daha doğrusu C gəlib. Deməli, A bərabərdir C. Simvoldan sonra B gəlib, simvoldan sonra 3 gəlib. Deməli, B bərabərdir 3. Aparıb yerinə qoysam, A kvadrat, yəni C-nin kvadratı, çıxılsın B kubu, yəni 3-ün kubu, edər 27. Deməli, aldıq C kvadratı çıxılsın 27. Deməli, C ROM 3, C kvadratı çıxılsın 27-yə bərabər. Keçirəm ikinci hissəni hesablayıram. Yenə romdu qalxdım rom olan hissəyə. A və B-ni təyin edək. Simvoldan öncə A, simvoldan öncə 5. A bərabərdir 5. Simvoldan sonra B, simvoldan sonra kök altı 3-cü dərəcədən 3. Deməli B bərabərdir kök altı 3-cü dərəcədən 3. Aparıb yerinə qoysaq A kvadratı, yəni 5-in kvadratı çıxılsın B-nin kubu, yəni kök altı 3-ün kubu. Kök altı 3'ün kubundan 3 çıxar. 5'in kvadratı da 25. 25'ten 3 çıxırır, verir bize 22'ni. Deməli, ikinci hissede ben aldım ki, 5 rom kök altı 3. dereceden 3 de 22'ye beraber. Yeni getirip burada nəzərə alsam, yəni C rom 3'ün yerine aldığım qiymətini C kvadratı çıxılsın 27'ni yazaram. 5 rom 3 kök altı 3'ün yerine aldığım qiyməti, yəni 22'ni yazaram. Buradan alaram C kvadratı bərabərdir. 27 üstə gəl 22, yəni 49 və C-nin qiymətini taparam 7. Beləliklə doğru cavab A bəndi.